Hal-hazırda biz Safılı rayonunun Azad kənd tam orta məktəbindəyik. Burada həqiqətən də gördüklərimiz mənzərə bizi dəhşətə gətirdi. Adeta divarları cızıq-cızıq və bərbad vəziyyətdə olan məktəb bizə bir məktəbi yox, bir sanki xarabalığı xatırladır və görürsünüz məktəbin üzərində dam örtüyü qırılıb və məktəb baxımsız vəziyyətdədir. Bizim gələcəyimiz olan şagirdlər bu məktəbdə necə təhsil ala bilər görəsən? Görün, bax, bu vəziyyətdə təhsil almağa çalışır bizim gələcəyimiz olan şagirdlər. Baxın, əziz dostlar, bax, burada tələbələrin dərs keçdiyi məktəbdir bura və burada da məktəbin ayaqolusu. Doğrudan da bir abırçılıqdır. 21-ci əsrdə görün, kənd məktəbinin ayaqolusuna baxın. Baxın, tam bir abırçılıq. Çox bərbad vəziyyətdə olan bir... Yəni, özlüyündə məktəbdə sanki ayaqolu düzəldiblər. Ancaq bu bir abırçılıqdır. Yəni, bu belə ayaqolu olmaz. Görürsünüz, heç bir suyu, heç bir şəraiti olmayan ayaqollardır. Tam bir abırçılıq. Baxın, görürsünüz.